xeyir olsun. Azərbaycan Televiziyasının Xəbərlər Xidmətinin saat 19-a hazırladığı buraxılış efirdədir. Studiyada Əfsanə Mehdiyevadır. Əvvəlcə anonslar, daha sonra ətraflar. Bu qaranlıq kameralarda azərbaycanlı əsirlərə qarşı hansı dəhşətlər törədilib, onu mən sizə deyə bilməyəcəm. Ermənilərin işğal dövründə evlərin zirzəmisində işgəncə kameraları düzəltdiyini bilirdinizmi? Tuğdan xüsusi reportaj. İşğaldan azad olunan Kəlbəcərin işıq sistemi yenidən qurulur. Əməkdaşımız bərpa işlərindən birbaşa bağlantıda xəbər verəcək. Şəhid ailələri və müharibə əhlilərinin mənzil təminatı üçün uçota alınması daha 3 il uzadıldı. Daxkəsəmən kəndinin sakinlərinin narazılıqlarının əsas səbəbi gördüyünüz bu bərbad və palçıqlı keçilməz yollardır. Ağstafanın bu qədim kəndinin yolları nə zaman bərpa olunacaq? Suit ölümlərinə Xəzərin Azərbaycan akvatoriyasında da rast gəlindi. Ölüm səbəbləri araşdırılıb. Şahdağ Milli Parkına yeni zubrlar gətirildi. İlk dəfə olaraq Şahdağ Milli Parkının İsmaili bölməsinin ərazisinə Qafqaz maralı, Azərbaycan maralına gətirilib 4 baş və gördüyünüz kimi hal-hazırda valiyerdə adaptasiya dövrünü keçir. Zubrların təbii artımına da nail olunub. Buraxılışımıza elə bir reportajla başlayırıq ki, gördüklərinizə inanmayacaqsınız. İşğal altındakı torpaqlar azadlığına qovuşsa da, əsarətdən çıxan yurd yerlərinin görüntüsü düşmənin əsl kimliyini, niyyətini bir daha bizə bəyan edir. Xarabiyə çevrilən kənd və şəhərlər, talanan sərvətlər, dağıdılan tarixi abidələr, aşkarlanan kütləvi məzarlıqlar və bu kimi yüzlərlə insanlıqdan kənar nümunələri azad olunan torpaqların hər qarşında görmək olar. Bunların hər birindən xəbərdarıq. Bir növdə öyrəncəliyik. Amma bütün bunlar azmış kimi işğaldan sonra ermənilərin özlərinə dırnaqarası yurt etdikləri evlərdə dəmir barmaqlıqlı kameralar düzəltmələri yəqin ki, ağlınıza gəlməzdi. Nə yalan deyim, Elnur Tofiqin reportajına qədər biz də inanmırdıq. Sən demək, Xocavəndin Tuğ kəndində belə yerlər az deyil. Elnurun ekskluziv reportajı var. İkinci Dünya Müharibəsindən bəhs edən filmlərdə görmüşük belə kadrları. Əsir düşərgələri, kanlı məftillər, dəmir barmaqlıqlar, işgəncə çəkən günahsız insanlar. Soydaşlarımız 29 il əvvəl bunu real yaşadılar. Həm də filmlərdə göstərilənlər daha betərini. Bizi hər gün dəmirlə döyürdülər. Yəni, dəllərinə gəlir, təpik yumruq. Hətta qaynaya-qaynaya başımıza su da tökülər. Eldar Babayev insanlığa sığmayan bu işgəncələri erməni əsirliyində yaşayıb. 29 il sonra yenidən buradadır. Amma əsir kimi yox, qalib dövlətin vətəndaşı kimi. Gözlərində həyəcan var, anlaşılandır. Çünki həyatının ən dəhşətli saatlarını keçirib burada. Fevral ayında axır idi, mənə deyirlər, səni dəyişməyə aparırıq. Mən oradan götürürlər, gözü bağlı gətdilər. Tuğ kəndinə. Tuğ kəndində get gözümü açdılar. Dedilər, bir müddət, bir iki saat keçmişdi, dedilər, yox. Sənə deyilən erməni hələ gəlib çıxmayıb. Qalacaq sabah. Məni saxladılar bir yer, saldılar içəri. Bu ağır, qapalı, qaranlıq və soyuq otaqlar elə bu məqsədlə qurulub. Erməni əsirliyində olan azərbaycanlıları saxlamaq və onlara olmazın zülm etmək üçün. Tuğ kəndində belə yerlər kifayət qədərdir. İçərisi qaranlıq, yalnız çöldən dəstəyi olan, pəncərəsiz və evlərin əsasən zirzəmisində. Qapıların yuxarı hissəsində olan dəmir barmaqlıqlı xırda nəfəsliklər isə bu otaqların saxlanç yeri yox məhz əsirlərin kamerası olduğunu tutarlı faktlarla sübuta getirir. Bu qaranlıq kameralarda azərbaycanlı əsirlərə qarşı hansı dəhşətlər törədilib, onu mən sizə deyə bilməyəcəm. Bəlkə də bu divarların, daşların da dili olsaydı, həmin dəhşəti dilə gətirməkdə çətinlik çəkərdilər. 1993-cü il yanvarın 4-ü əsir götürülən Eldar Babayev 14 gün Xocavənddə milis şöbəsinin təcridxanasında saxlanılıb. Burada başqa əsirlərin də olduğunu görür. Onlara içməyə su belə verilməyib.
hər saat başı dəmirlə, taxtayla döyüblər əsirləri. Sonradan Xan kəndinə aparılan Eldar Babay burada da insanlığa sığmayan dəhşətlərin şahidi olub. Gördüyü işgəncələr sağlamlığında ciddi fəsadlar yaradıb. Allah'a şükür, bugün bizim ordumuzun sayesinde kısasımız aldı. Tuğda saxlanılan Azərbaycanlı əsirlər yalnız təhqir edilməyib, alçaldılmayıb, döyülməyib, həm də ağır əl əməyinə cəlb olunublar. Tuğ kəndinin kənd arası yolları ilə hərəkət edərkən diqqətimizi bu cür daş üzlüklü yollar çəkdi. Ümumiyyətlə, işğala qədər burada bu cür yollar olmayıb. Bunu Tuğ sakinləri deyir. Əslində, diqqət etsəz, bu daşların hamısı mişar daşlarıdır. Əsirlikdə olan azərbaycanlıların ağır əl əməyi hesabına, elə azərbaycanlıların öz evlərindən sökülərək bura daşınıb və onların ağır əl əməyi hesabına bu cür yollara döşənib. Bu sadəcə kiçik bir faktdır. Tuğ sakini Oktay Göyüşov deyir ki, mən kəndimiz işğal olunanda 25 yaşındaydım. Kənddəki bütün evləri öz evim kimi tanıyıram. Harda nəyin olduğunu da gözəl xatırlayıram. Biz o vaxt heç təsəvvürümüzə də gətirməzdik ki, yəni belə seyf qapılar olar, o açılan kameralar olar, ondan sonra o açıq o pəncərələr qapana bilər. Biz onları təsəvvür eləmirdik. Biz indi görürük ki, bu kənddə bunlar nələr eləyiblər. Əslində, ermənilərin niyyəti, məramı və məqsədi bizə bəllidir. Əsirlikdən qaydan insanlarımızın danışdıqlarına qulaq astıqca düşünürsəm, bu qədər vəhşi bir qövmdə mövcuddur dünyada. İnsan haqlarına dair beynəlxalq konvensiyaları tapdalayan bu qövmün törətdiklərinə göz yumanlar da onlar qədər məsuliyyət daşıyırlar. Elnur Tofiq Elmin İsfəndiyarov günün Habil qızı, ASTV Xəbər. Ermənilər işğal etdikləri Qarabağda işgəncə kameraları düzəltsə də, Azərbaycan azad etdiyi tarixi torpaqlarını abadlaşdırır. Qarabağın az qala hər yerində quruculuq işləri bir-birini əvəzləyir, özdə sürətlə. İndi də Kəlbəcərin işıq sistemi yenilənir. Əməkdaşımız Xaliq Qurbanlı birbaşa bağlantıda bizə ətraflı məlumat verəcək. Salam Xaliq, bərpa işləri necə gedir? Salam Əfsanə, sizi və tamaşaçılarımızı. Doğma Kəlbəcərimizin rayon mərkəzindən salamlayıram. Bəli, qeyd etdiyiniz kimi, digər işğaldan azad olunmuş dədə-baba torpaqlarımızda olduğu kimi, Kəlbəcərimizdə də dövlətimiz tərəfindən sosial-iqtisadi eləcə də mədəni layihələrin icrası sürətlə davam etdirilir və biz səhər saatlarından etibarən Kəlbəcərə səfərimiz davam edir və qeyd etdiyimiz kimi, ölkə başçısının sərəncamına uyğun olaraq yollar inşa edilir, tunellər inşa edilir. Həmçinin Kəlbəcərimizin elektrik enerjisinin təminatı istiqamətində də müvafiq işlər uğurla icra olunmaqdadır və arxa fondan da sizin Kəlbəcərimizin, rayon mərkəzimizin ana küçəsini göstərim ki, hətta küçələrimiz belə işıqlandırılmış formada vətəndaşlarımız bu küçələrdən istifadə edir. Ümumilikdə Kəlbəcərimizin elektrik şəbəkəsinin qurulması və hansı işlərlə bağlı bizə Kəlbəcər rayon elektrik şəbəkəsinin rəisi Elnur müəllim ətraflı məlumat verəcək. Elnur müəllim, xoş gördük sizi. Xoş gördük, axşamınız xeyir olsun. Mən də sizi doğma Kəlbəcərimizdən salamlayıram. Hal-hazırda siz qeyd etdiyiniz kimi Kəlbəcər rayon ərazisində rayonla eyni zamanda kəndlərdə yerləşən hərbi və mülkü təyinatlı obyektlərin işıqlandırılması, elektrik enerjisinin verilməsi tam olaraq bərpa olunub, fasiləsiz elektrik enerjisindən təmin olunub. Hal-hazırda bildiyiniz kimi 3 istiqamətdə zod, alagöllər, bir də yanışaq istiqamətində 35 kilovoltluq yeni müasir sip kabillərdən elektrik enerjisinin verilişi çəkilir. Yəni, ümumi olaraq Kəlbəcər rayon ərazisində yenidən qurma işləri tam sürətlə davam edir. Göründüyün kimi Kəlbəcər rayonu mərkəzində işıqlandırma, küsə işıqlandırılması, ümumiyyətlə rayonun elektrik təchizatının təmin olunması tam olaraq bərpa olunubdur. Cənab Prezidentin Kəlbəcərə səfəri zamanı Azərişıq rəqəmsal dərtimə mərkəzinin təməli qoyulub. Hal-hazırda binanın ikinci mərtəbəsi tam olaraq yekunlaşıb və üçüncü gələn inşallah gələnlə kimi yaya kimi təhvil verilməsi nəzərdə tutulubdur. Yəni, rəqəmsal idarə etmə mərkəzdə vahid olaraq Kəlbəcərin ümumi idarə olunması vahid mərkəzdən idarə olunacaq.
Təşəkkür edir ətraf məlumata görə. Xatırladam ki, Kəlbəcər rayonunda hətta Sovet dönəmində belə elektrik enerjisinin təminatının həyata keçirilmədiyi Alagöllər və Zod istiqamətində hal-hazırda dövlətimiz tərəfindən, Azər Enerji tərəfindən həmən istiqamətə elektrik dayaqlarının, eləcə də sib kabellərin çəkilməsi prosesi də aparılır ki, artıq həmən ərazilərin də belə deyə, elektrik enerjisindən təminatı həyata keçirilməkdədir. Və qeyd edim ki, Elnur müəllimin qeyd etdiyi kimi ölkə başçısının Kəlbəcərə səfəri zamanı şəxsən təməlinə atdığı Kəlbəcər rəqəmsal idarə etmə mərkəzi də yaxın vaxtlarda gələn il tam istifadəyə verildikdən sonra dağlıq relyefə malik olan Kəlbəcərimizin elektrik şəbəkəsinin dayanıqlı və əhaliyə, eləcə də qeyri-əhali qrupuna dayanıqlı və 24 saat fasiləsiz elektrik enerjisinin verilməsi məqsədilə məhz mərkəzdən vahid idarə etmə sistemi tətbiq olunacaq ki, bu istiqamətdə də işlər davam etdirilir. Əsənə, buyur söz sizdə, əlavə sualınız varsa da buyurun. Xaliq, mən havanı soruşmaq istəyirəm. Kəlbəcərdə hal-hazırda hava şəraiti necədir? Çünki işlərin sürətli görülməsi üçün hava şəraitinin də necə olmasından çox şey asılıdır. Gündüz buraxılışında 10 dərəcə şaxtanın müşahidə olduğunu demişdiniz. Hal-hazırda temperatur nə qədərdir? Çox düzgün vurğuluyorsunuz. Kəlbəcər sərt iqlimə malik olan bir yaşayış məntəqəmizdir və hal-hazırda da qış mövsümünü yaşayırıq. Günorta saatlarında biz Ömər aşırımda olan vaxtı qeyd etdiyiniz kimi mənfi 10 dərəcə idi və aldığımız məlumata görə hazırda həmin ərazidə mənfi 20 dərəcə belə deyə, şaxtalı hava hökm sürür və biz rayon mərkəzində və burada da hal-hazırda temperatur mənfi 5 dərəcənin altındadır. Ancaq buna baxmayaraq qeyd etdiyimiz kimi rayonda sosial-iqtisadi eləcə də digər layihələr uğurla icra olunmaqdadır ki, yaxın vaxtlarda da Kəlbəcərimiz tam şəkildə yenidən qurularaq Kəlbəcərlərimizin istifadəsinə veriləcəkdir. Çox sağ olun, təşəkkür edirəm ətraflı məlumatlara görə. Diqqət et, təkcə Qarabağa yox, Qarabağı bizə qaytaranlara, onların ailə üzvlərinə də göstərilir. Şəhid ailələri və müharibə əhlilərinin mənzil təminatı üçün uçota alınması dövrü daha 3 il uzadılıb. Belə ki, 2014-cü il yanvarın 1-dən 2023-cü il yanvarın 1-nə dək mənzil növbəsinə götürülmüş şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olan, ha belə nəzərdə tutulan digər imtiyazlı şəxslər 2021-2025-ci illərdə mənzil və ya fərdi evlə təmin olunacaq. Həmçinin şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olan vətəndaşların mənzillə və fərdi evlə təminatının əhatəsi daha da genişləndirilir. Prezident İlham Əliyevin imzaladığı yeni sərəncam yalnız 2020-ci ildə deyil, 2020-2022-ci illərdə aparılan hərbi əməliyyatlar zamanı şəhid olan ailələrinin və bu əməliyyatlarda yaralanaraq əlilliyi müəyyən olunmuş şəxslərin də 2021-2025-ci illərdə mənzil və ya fərdi evlə təminatı nəzərdə tutulur. Qeyd eləyək ki, tarixi zəfərimizlə yekunlaşan 44 günlük vətən müharibəsindən sonra şəhid ailələri və müharibə ilə əlaqədar 50 olan şəxslərin mənzillə və fərdi evlə təminat proqramı 5 dəfə genişlənib. Hər il onlarla yol layihəsi icra olunsa da, hələ də avtomobillərin və piyadaların çətin hərəkət etdiyi, yayda tozlu, payızda, qışdasa palçıqlı olan yollarımız var. Axsafanın daha doğrusu Daş Kəsəmənli kəndinin yolları da bu qəbildəndir. İndi özünüz görəcəksiniz. Günümüz oldu, bax, ay oğlum. Nə yaxşı ki, gəldiniz, valla. Bax, bizim günümüz budur. Ağstafa rayon mərkəzindən cəmi 4-5 kilometr məsafədə yerləşən, rayonun ən qədim və böyük kəndlərindən biri olan Dağkəsəmən kəndinin sakinlərinin narazılıqlarının əsas səbəbi gördüyünüz bu bərbad və palçıqlı keçilməz yollardır. Adında dağ sözü olsa da ucuqar bir dağ kəndi deyil Dağkəsəmən. Mərkəzi kəndlərdən biridir, amma yollarına görə gözdən uzaq qalıb. Bir gün deyil, iki gün deyil, neçə illərdir ki, vəziyyət belədir. Körpə uşaqlar nə cür geçsin, burada nə cür addasın, gələndə elə gəlirlər, Allah hamd olsun, bütün palçığın içində gəlirlər. Üç dənə balaca nəvələrim var, palçığı ayaqlı-ayaqlı gedib, ayaqlı-ayaqlı palçığı gəlir. 70 ildir burada yaşayıram böyükdə, hələ mən bu yolun... Asfalt olduğunu görməmişəm. Palçıq, çamur, uşaqlar məktəbə gedir, əxləri palçığa batır, bulanır. Pis gündədir da nə yolumuz. Başqa kəndlərin hamısının yolu asfaltdır, üşə kimidir.
Sakinler deyirlər ki, şəhid Sərxan Qasımovun adını daşıyan küçəni ötən il öz vəsaitləri ilə təmin etdiriblər. Amma keyfiyyətli olmadığından qısa müddətdə sıradan çıxıb. Yay aylarında tozdan, payız qış aylarında yağışın və qarın yaratdığı çirkli gölməçələrdən və palçıqdan kənd sakinlərinin və eləcə də avtomobillərin bu kəndarası daxili yollarda hərəkət etmələri həddindən artıq çətinləşir. Bugün maşınımız tez-tez qırılır, ona görə bir ehtiyat hissəsini alırıq, birini ala bilmirik. Yəni maşınımız bir yerdə qırılanda üst-başımız bütün avırdan gedir, palçıq olur. Yolların vəziyyətini gördünüz. Bəs onların təmiri ilə hansı qurum və nə vaxt məşğul olacaq? Kənd bələdiyyəsi isə bu məsələdə yaxasını kənara çəkir. Hələlik görünən odur ki, dağ kəsəmənin sakinləri bu qışda da qarlı, palçıqlı yolu uzun boğaz çəkmələrlə keçməli olacaqlar. Sağ olun. Al-Məhməd Nəbiyev, Rauf Məhmədov, Aztəbə Xəbər. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları tərəfindən keçirilən monitorinqlər zamanı Xəzər dənizinin Xaçmazın İstisu qəsəbəsi, Tikanlıoba, Seyidli və Nabran kəndləri sahillərində də su iti cəsədləri aşkar olunub. Su itilərin ölüm səbəbinin müəyyənləşdirilməsi məqsədi ilə Bioloji Müxtəlifliyin Qorunması Xidmətinin və Qida Təhlükəsizliyi Agentliyinin mütəxəssisləri cəsədlərdən nümunələr götürüblər. Cəsədlərin üzərində aparılan vizual müşahidələr zamanı zədə izlərinə rast gəlməyib. Xatırladaq ki, bir neçə gün əvvəl Xəzər dənizinin Dağıstan sahillərində su itilərin kütləvi ölüm halı aşkarlanmışdır. 3 il ərzində Şahdağ Milli Parkında 8 zubur bala verib. 3 zubur bu yay doğulub və o bu deməkdir ki, parkda zuburların təbii yolla çoxalma prosesi gedir. Bununla belə bugünlərdə Milli Parka xarici ölkələrdən yeni zuburlar da gətirilib. Burada nəsli kəsilmək üzrə olan daha hansı heyvanlar saxlanılır? Əməkdaşlarımızın reportajı var. Zubur dedikdə ilk olaraq insanda şaxtalı, qarlı ərazilər təsiratı yaranır və biz bugün İsmail rayonundayıq. İsmail rayonunda Şaxdağ Milli Parkın bölməsində və burada növbəti dəfə Almaniyadan zuburla gətirilib və buradakı şəraitə, buradakı iqlimə adaptasiya olunurlar. Bu dəfə Şaxdağ Milli Parkına 10 zubur gətirilib. Prosesi isə 2019-cu ildən başlanılıb. Zuburların reintroduksiyası layihəsini Aidiyyə İctimai Birliyi ilə Ekologiya və Təbii Sərvətlər Nazirliyi birgə həyata keçirirlər. Zubur kimi ağır heyvanlar Avropa meşələyindən Azərbaycana məhz belə qutularda gətirilir. Gördüyünüz kimi burada heyvanın çəkisi 230 kg. Yazılıb. Burada heyvanın uzun yol məsafəsini qət etmək üçün yem tədarük olunur və təbii ki, növbəti stansiyalarda heyvanlar qidalandırılır. Zuburlar vaxtilə Avrasiyada çox geniş arealda yayılsa da, ötən əsrin əvvəllərində vəhşi təbiətdə nəsli demək olar ki, kəsilib. Qafqaz dağlarında isə sonuncu zubur 1927-ci ildə öldürülüb. Hazırda dünyada mövcud olan zuburların böyük əksəriyyəti zooparklarda artırılıb. Şaxdağ Milli Parkında da zuburlar Almaniya, Belçika zooparklarından gətirilib. Burada 3 ildə 8 zubur doğulub. İndi parkda 41 zubur var. 41 baş zubur var. 41 baş zuburun artıq 14 başı Milli Parkın açıq ərazisinə buraxılmışdır. 17 baş zubur onlar üçün ayrılmış 300 hektar ərazidədir. Noyabr ayın 23-də gətirilmiş zuburlar isə qapalı şəraitdə onlar üçün nəzərdə tutulmuş valiyerlərdə adaptasiya prosesini keçirirlər. Layihənin 2028-ci ilə qədər davam etdirilməsi və zuburların sayının 100 başa çatdırılması nəzərdə tutulur. Bununla yanaşı digər layihələr də icra edilir. Qafqaz marallarının sayı da risk səviyyəsində olduğu üçün onların da reintroduksiyasına artıq başlanılıb. Şaxdağ Milli Parkının ərazisində nəsli kəsilmiş heyvanların populyasiyasının bərpası ilə yanaşı
mövcud, yəni Qafqaz dağlarının ərazisində, Azərbaycan ərazisində yaşayan nadir heyvanların da populyasiyasının genişləndirilməsi, artılması istiqamətində işlər davam edir. İlk dəfə olaraq Şaxdağ Milli Parkının İsmail bölməsinin ərazisinə Qafqaz maralı, Azərbaycan maralı da gətirilib 4 baş və gördüyünüz kimi hal-hazırda valiyerdə adaptasiya dövrünü keçir. Qafqaz maralı və yaxud da Nəcib maral Azərbaycan Respublikasında sayı risk səddində olan, yəni azalmağa doğru gedən heyvan növləri siyahısına daxildir. Ona görə də Azərbaycan Respublikasının qırmızı kitabına daxil edilmişdir və qorunur. Əsasən də Böyük Qafqaz dağlarında xüsusi mühafizə olunan ərazilərdə mühafizə edilir. Ölkəmizdə vəhşi təbiətin, fauna və flora növlərinin mühafizəsi üçün 893 min hektar sahəni əhatə edən 10 milli park, 11 dövlət təbiət qoruğu və 24 dövlət təbiət yasaqlığı yaradılıb. 2006-cı il dekabrın 8-də yaradılan Şaxdağ Milli Parkı isə Cənubi Qafqazda ən böyük parkdır. 6 rayonda 130 508 hektar sahəni əhatə edir. Əli Səmadov, İbrahim Mustafayev, Əntiqə Fərəcova, ASTV Xəbər. Şaxdağ həm də soyuq havalarda üz tutduğumuz məkanlardan biridir. Elə havadan söz düşmüşkən, sonda hava məlumatını da nəzərinizə çatdıraq. Sabah hava rayonlarda əsasən yağmursuz keçəcək, lakin bəzi şərq rayonlarında ara bir yağıntılı olacağı ehtimalı var. Bəzi yerlərdə ara bir duman da olacaq. Mülayim şərq küləyi əsəcək, havanın temperaturu gecə 0-5, gündüz 5-10 dərəcə isti. Dağlarda isə gecə 7-12, gündüz 0-5 dərəcə şaxta olacaq. Biz efirimizi yekunlaşdırırıq. Efirimiz tarixin izi ilə verilişi ilə davam edəcək. İzləməyi unutmayın. Salamat qalın.